Laysa kemithlihi şey, leysa kemithlihi şeyu ve huves semi'ul basir. Bismillahirrahmanirrahim. Və salat və salamə alə Rasulillah. Əziz və hörmətli Salman qardaş və azılarım, sizləri xoş bir xəbərlə bu gün müjdəələmək istəyirəm. Bu gün Şaban ayının artıq 14-cü günü başa çatır, 15-ci gecəsinə artıq daxil olmalıyıb. O bu gecə də mübarək bir gecələrdəndir. Necə ki bu barədə Rasul sallallahu alayhi ve sellem belə buyurur. İnnalllaha leyatlu fi leylati'n nisfi min şeban fiğfir li cəmi'i xalqih illə li müşrikin aw məşahhin. Rasul sallallahu alayhi ve sellem buyurur ki, həqiqətən də Allah Teala Şabanın orta gecəsi öz qullarına nəzər salır və bütün məxluqatı bağışlayır. Yalnız müşrikdən başqa və məşəhindən başqa. Hədisi Şeyx Albani həsənləşdirmişdir. Deməli qardaşlar, bu hədisdə həqiqətən də çox böyük bir mömin üçün müjdə vardır. O da odur ki, Allah Teala bütün ölk халqının yaratdığı məxluqatı bağışlayır. Lakin sadəcə bu məxluqatlardan iki sinif insan vardır ki, istisnadır. Həmin bu bağışlanmaqdan, Allahın rəfranından məhrumdurlar. O bun siniflərdən birincisi odur ki, Allaha şərik qoşan insan, müşrik. Allaha şərik qoşan, yəni o kəs ki, Allaha şərik qoşur. Bura daxildir həm böyük şirk, həm çinində kiçik şirk. O kəs ki, Allaha şərik qoşursa, bulğufrandan məhrumdur. Və ikincisinə gəldiksə isə o demə şahəndir. Maşahəndin sözünün təfsirində alimlər ixtilaf etmişlər və cürbəcür rəylərlə sürmüşlər və ən məşhuru, ən səhihi odur ki, bid deyirlər ki alimlərin bir qismi orada nəzərdə tutulan bidətçidir. Allahın dinində parçalanma salan, bidət çıxardan, müsəlmanları parçalayan. İkinci bir rəy odur ki, mushahhin barədə o da odur ki, o kəs qəlbi kinlə doludur. Müsəlmanlara kil bəsləyir, qəlbində həsəd var. Bir qism və ya xod bir bir kəsə və yaqod bir qism insan müsəlmanlara qarşı qəlbində bu cür pis xüsusiyyətlər və xislətlər vardır və alimlər deyirlər ki, müsəlmanın müsəlmana olan, burada nəzərdə tutulan kin söhbət dini kindən getmir. Allaha görə olan kindən, Allaha görə olan əlaqə kəsməkdən getmir. Çünki şəriətimizdə bildiyiniz kimi, şəriətimiz nəyin ki bunu icazə verir, hətta bəzən vacib görünür ki, böyük günah sahibi ilə, açıq-aşkar günah edən insanla və həmçinin də bidətə çağıran insanlarla əlaqəni kəsmək vacibdir. Burda nəzərdə tutulan dünyavi məsələlərə görə kim başlamaqdan səbət gedir. Ona görə o müsəlman qardaşlara tövsiyə edirəm ki, artıq bu gecəyə girməmişdən öncə öz qardaşlarına qarşı gəlbilərində nə kin, küdürət varsa, onu çıxarıb atsınlar və özlərin bu pis xislətdən təmizləsinlər ki, Allahın bu mübarək gecəsində Şaban ayında həmin o Allahın ləufranına nail olsunlar və həqiqətən də bu çox xeyirli bir əməldir və çox əzəmətli bir fürsətdir və Allah Subhanahu taaladan istəyirəm ki, bizləri bu gecəyə həm böyük şirkdən, həm kiçik şirkdən təmizlənmiş olaraq daxil etsin. Həmçinin Allah Subhanahu taaladan istəyirəm ki, bizləri bu gecəyə qəlbimizdə hər bir heç bir müsəlmana kin bəsləmədən daxil etsin və bu səbəblə də bizim günahlarımızı bağışlasın. آمين وآخر دعوانا ان الحمد لله رب العالمين والصلاه والسلام على نبينا محمد وعلى اله وصحبه